Salam, xoş gördük sizləri. Sizinlə mən Daşqın, Galaxy.site-in eksperti. Bugün mən sizlərə Alcatel Vantage serialı 6 düymlük Hero modelini təqdim edəcəyəm. Smartfonlardan biraz ilə ölçülü bu cihazdan rahatlıqla oyun oynamaq və film izləmək olar. Hero modeli ekonom bir fablet telefonudur. 2 SIM kartı bu smartfonun 13 megapiksel əsas, 2 megapiksel isə ön kamerası əla keyfiyyətli foto və videolar çəkməyə qadirdir. Çəkiliş isə sürətli icra edilir, çünki onun 4 nüvəli prosesoru buna imkan verir. Gördüyünüz bu cihaz internetdə aktiv olan gənclər üçün daha da çox maraqlıdır. Həmçinin IT menedjerlər də bu modeli sevirlər, çünki bununla daha da çox geniş imkanlar yaranır. Hero fabriyeti geniş əhali təbəqəsi üçün nəzərdə tutulmuşdur və o planşet və smartfonun simbiozunu yaradır. Elə onun əsas dəyəri də budur. Galaxy.az online mağazasında onu həmişə sifariş edə bilərsiniz.